Martın 28-dən etibarən Gürcüstan vətəndaşları Avropaya vizasız səfər edə biləcəklər. Bugün Avropa İttifaqı ilə vizanın liberallaşdırılmasının qüvvəyə minməsi ilə bağlı Tiflisdə konsert təşkil olunub. Başnazir Georgi Kvirikaşvili qala konsert keçirilən tədbirdə canlı yayma çıxaraq vizanın ləğv olunması münasibətilə Gürcüstan vətəndaşlarını təbrik edib. Gürcüstan Barışıq və Vətəndaş Məsələləri üzrə Dövlət Nazirinin müşaviri Zaur Darğallı APA-ya açıqlamasında deyib ki, Gürcüstanın növbəti məqsədi Avropa Birliyinə üzv olmaqdır. Stat, Gürcüstanda demokratiya dəyərlərinin qorunması, üzərimizə götürdüyümüz islahatların, öhdəliklərin düzgün həyata keçirilməsi öz bəhrəsini verib. Bu, bütün Gürcüstanın sevincidir. Gürcüstan hökumətinin növbəti məqsədi isə Avropa Birliyinə üzv olmaqdır. Güclü, təhlükəsiz, azad Gürcüstan üçün bu məqsədə nail olmaq bizim arzumuzdur. Xatırladaq ki, viza liberallaşdırılması ilə bağlı Gürcüstan və Avropa İttifaqı arasında danışıqlar 2012-ci ildən aparılır. Gürcüstan üçün viza liberallaşdırılması ilə bağlı müsbət rəy Avropa Komissiyası tərəfindən 2015-ci ilin dekabrında dərc olunub. 2017-ci ilin fevralın 2-sində isə Avropa Parlamenti 553 lehinə, 66 əleyhinə olmaqla Gürcüstan üçün viza rejiminin tətbiq olunması haqda qərarı dəstəkləyib.